که چارم هر طبی بیان کمی ست ها زیباره هر که چارم هر طبی بیان کمی ست ها زیباره سیام آیام بردی جانم بلا چا بلا چا بلا چا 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 سیام آیام دا بردی چارم دو می دوی سبلیر سیام آیام دا بردی چارم دو می دوی سبلیر سبلیر سومو داریا بلا چا بلا چا بلا چا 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 سبلیر Adın, soyadın, neçə yaşın var, hardan gəlmisən? Mənim adım İbrahimdir və mənim 10 yaşım var. İbrahim, musiqi ilə ciddi-ciddi məşğul olursanmı? Yəni, musiqi məktəbinə gedirsənmi, müəllim yanına gedirsənmi? Gedirəm mən musiqi məktəbi. Hansı musiqi məktəbinə? Mən 21 nömrəli musiqi məktəbə gedirəm. Hansı bir alətdir mi? Tardı mı? İbrahim. Yox, mən piyanada çalıram və vokalla oxuyuram. Sonra xora gedirəm. İbrahim, bəyək səni dinləyəndə bir anlıq elə bildim ki, yəni unutdum ki, mən o səs uşaqlardayım. Yəni elə bildim, hansı bir yükə böyük bir kişi oxuyur arxada. İbrahim, təşəkkürlər sənə. Gəl səni qucaqlayıb, ötək, əzizim. İzinli say, bu kürsü hər dəfə dönmür. Mən hər zaman dediyim kimi, ritmikları düzgün seçsələr, uşaqlarda istedad var. Gəl, İbrahim. Bilirsən, niyə görə belə dedim? Ona görə ki, yox ki, pis mahnı seçmirsən. Ona görə ki, mən düşünürəm, əgər başqa bir mahnı olsaydı, o sənə səsri daha da işığını göstərərdi. Sənə uğurlar. İbrahim. Nə deyim mən sənə, İbrahim? Nə deyim? İbrahim, sən de ona. Sən de ona. Mənə bir şey deməz, İbrahim. Mən sizə istəyirəm gedmə. Sizə istəyirəm gedmə. Bizə istəyirin getməyin də, mən çıxım yarışmadan gələrsən bizə evə. Oturarıq, neçə çay içəyirik. Biz də bakıda bağlayalım. Hələ görüşəcəyik. Gedərik bizə, görüşəcəyik hələ. Gəl sən yolasan, İbrahim, gəl, gəl. Gəl, özürmə, gəl. 10 yaş heç nədir, heç nədir, başa çıxan. 11 yaş var, 12 yaş olacaq, 13 yaş olacaq, 14 yaş olacaq, 15 olacaq, 16 mən saya bilərəm. Hər şey qarşıdadır, uğurlar. Onun yox olmaq vaxtı gəldi. Mənim yoxluğum zamanı darıxdığınızı hiss edərək dönürəm öz kürsümə. Görən kürs sözü şeydən götürülür, yəni kürsə... Mən bir şey deyim, ola bilsin bunu etiraf eləmək çox qəddar səslənir. Amma müəyyən səbəblərdən dönmürəm və həmin o uşaq deyəndə ki, mən Çingiz istəyirdim. Biraz bu mənə kömək edir. Murat, səndə çox şiddətli oldu, amma. İbrahim! İdi, maladir. Xaraşo spil, oçi xaraşo spil. Salam. Necəsən? Mikrofona danır zəhmət olmaz. Yaxşıyam. Özvü necə hiss edirsən? Çox yaxşı. O axırda ki, üzünü belə qəribə elədin mahnının axırında. Mahnının axırı yadındadır. Bella ciao, bella ciao, bella ciao. Yadındadır. Axırda necə edirsən üzünü? Bir dənə kameraya bax, bir də göstərək, xahiş edirəm. Aha, oxu, axırını oxu mahnının. Sa, çalab, radio, tefyar. Bella, çao, çao dedin, sən hamıyla sağollaşdın. Gələn dəfə görüşərik mütləq. Sağ olun. Sağ olun. Sağ olun. Когда я шел оттуда, хоть меня не выбрали, я все равно радуюсь.